uşaqlarımız uşaq qutuları haqqında məlumat hazırlayırsa. Gəl gedək baxaq. Hə, hə, gedək, mənim çox maraqlıdır. Onda tələsək. Sən özü. Uşaq hüquqları konvensiyası 20 noyabr 1989-cu ildə BMT-nin Baş Assambleyası tərəfindən qəbul edilmişdir. 2010-cu ildə 193 ölkədə bu konvensiya qəbul edilmişdir. Uşaq hüquqları konvensiyası BMT tərəfindən qəbul edilmiş bir saziş olaraq dünyanın hər bir yerində yaşayan uşaqlar konvensiya ilə müəyyən edilmiş hüquqlar təqdim edilir. Konvensiyaya görə dinindən, irqindən, dərsinin rəngindən asılı olmayaraq hər bir uşaq bərabər hüquqa malikdir. Birləşmiş Millətlər Təşkilatının Uşaq Hüquqları Konvensiyası il boyu ərəfəsində hər il oktyabr ayının 20-sindən noyabr ayının 20-sinə dək uşaq aylığı günü qeyd olunur. Bu gələcəyi biz uşaqlardan asılıdır. Azərbaycanda uşaqlarla bağlı siyasətin əsasını Ulu Öndər Heydər Əliyev qoymuşdur. Ulu Öndər təşəkkürsü ilə önəmli beynəlxalq konvensiya və protokollar ratifikasiya edilərək qüvvəyə minmişdir. Ölkəmiz müstəqillik əldə etmişdən sonra ilk qoşulduğu beynəlxalq sənədlər arasında uşaqlarla bağlı olanlar da var. Azərbaycan 1992-ci ildə BMT-nin uşaq hüquqları haqqında konvensiyasına, 2002-ci ildə isə konvensiyanın iki əlavə protokoluna qoşulub. Ölkəmizdə BMT-nin uşaq hüquqları haqqında konvensiyasının müddəalarını özündə əks etdirən uşaq hüquqları haqqında qanun qəbul edilmiş. 18 yaşadək uşaqlar ölkə əhalisini 29% təşkil edir. Bilirsiniz, qonaqlar, bizim hüququmuz var. Yazmağı, oxumağı, şad xoşbəxt yaşamağı bizim hüququmuzdan istifadə etməyin. Sizi hirsləndirəndə bizləri siz döyməyin. Bilin, mənim hüququm aslı olmasın gərək. Mənim milliyyətimdən, dərimin də rəngindən, danışdığım dilimdən, inandığım dinimdən varlı olsun ya kasıb, oğlan olsun ya da qız. Uşaq hüquqları konvensiyası 54 maddədən ibarətdir. Onların hər biri ayrı-ayrı hüquqlar haqqında məlumat verir. İnkişaf hüquqları. Bu hüquqlar uşaqların öz potensiallarının tam inkişafına olan ehtiyaclarını təmin edir. Məsələn, dərs almaq, oynamaq və istirahat etmək, mədəni tədbirlərə cəlb edilmə və iştirak etmə, məlumat əldə etmək azad fikir və din hüquqları aiddir. Söz, tibb müalicə hüququm var. Müdafiə hüquqları. Bu hüquqlar uşaqların müxtəlif nəzarətçilik və istismardan qorumalıdır. Bu hüquqlar, məsələn, qaçqın uşaqların qayğısının göstərilməsi, zorakılığı cəzalandırma, hərbi münaqişənin cəlb olması, uşaq əməyinin istismarı və s. kimi məsələlərə əhatə edir. İştirak hüququ. Bu hüquq uşaqları yaşadıqları cəmiyyətdə fəal iştirak etməyi imkan yaradır. Azad fikir söyləmək hüququ var. Yaşamaq hüququ bunlara uşaqların yaşamaq üçün, bunun üçün lazımlı tələbatları təmin etmək hüququna aiddir. Qida və tibbi xidmətə malik olmaq hüquqlara bura aiddir. Uşaqlara qarşı fiziki və psixiki zorakılıq, onların alkoqolizmə və narkomaniyə cəlb edənlər Azərbaycan Respublikasının qanunvericiliyində nəzərdə tutulmuş məsuliyyətə cəlb olunur. Dövlət uşaqlara sosial yardımlar edir. Sosial yardımlar uşaqların mənafeyinə uyğun tərf olunmalıdır. Hər il əqli və fiziki çatışmazlıqlar olan uşaqlara növbədən kənar pulsuz kömək yardım edilir.
Təhsil hüququ, təhsil hüququ hər bir uşaq üçün vacib bir hüququdur. Dövlət bu uşaqların təhsil almalarına kömək edib, biz şagirdlərin borcu yaxşı oxumaq, öz hüquq vəzifələrimizi bilməkdir. Mənim pulsuz təhsil almaq hüququm var. Mənim yaşamaq hüququm var. Mənim öz fikirlərimi şüai və yazılı, mahnı və ya rəsmi şəkildə ifadə etmək hüququm var. Mənim valideynlərimlə birlikdə yaşamaq, bu olmanın sorumluluşmaq mənim hüququmdur. Mənim pulsuz tibb və ailə hüququmdur. Mənim əylənmək və istirahət etmək hüququmdur. Alma, alma, marheva! Gəl ay müştəri, gəl! Ay Allah, bu nə işdir? Yoruldum işdə məktəb. Bu arvaq da aparıb uşaqı yazdırıbdı məktəbə. Heç olmamış gələrdi, işləyib meyvə satıb evə pul gətirərdi. Oxumaq nəyə lazımdır, kimə lazımdır? Oxuyub alim olacaq. Sən hardasan? Atam məktəbə gedirdi. Məktəb eşqinə düşmüsən, məktəb sənə lazım deyil. Bu gündən sonra hər gün səhər saat 7-də gəlib burada meyvə satacaqsan. Axı, mən oxumaq istəyirəm. Dostlarımın hamısı məktəbə gedir, yazıb oxuya bilirlər. Amma mən... Sən işləməlisən, işləyə pul qazanmalısan. Oxumaq nəyə lazımdır? İşləməlisən, qurtardım. Ay yoldaş, siz nə edirsiniz? Nə edirəm, mal satırıq imkan verir. Ay yoldaş, sizin uşaqla belə rəftar etməyə ixtiyarınız yoxdur. Siz onun hüquqlarını pozursunuz. Uşaq mənim də özüm bilərəm. İstəyirəm oxudaram, istəyirəm döyərəm, istəyirəm söyərəm. Sizin nə işinizə qalıb? Gedin öz işinizlə məşğulun. O oxumayacaq. Vəssalam. Ay bala, sən nə edirsən? Mən bayaqdan oradan baxıram, görürəm ki, sən uşağı təhqir edirsən, döyürsən, söyürsən, belə etdikdə sən uşağın hüququnu pozmuşursan. Həmçin, sən onu təhsildən yayındırırsan. Təhsil almaq məcburidir, hər bir uşağın təhsil almaq hüququ vardır. Sən belə etdikdə həm uşağın əməyini istismar etmişursan, həm də sən cinayət mənsubiyyətlə cəlb edilmiş şəhva edərsən. Nə cinayət? Uşaq mənim də özüm bilərəm, heç oxumaz. O uşaq həm sənindir, həm də dövlətindir. O uşağı, dövlət o uşağın qayğısını çəkir və dövlət o uşağa hüquqlar da yaradıb ki, uşaq döyülməsin, təhqir olunmasın. Həm uşağın da oxumaq hüququ vardır. Sən bunu yayılara bilməzsən. Uşaq oxuyub, böyüdükdə daha güc şəxsiyyət olmalıdır və müəyyən bir yaşa çatdıqda bəlkə onun özünə işlədir. Mən öz səhvimi başa düşdüm. Bu gündən sonra uşağımın təhsili ilə ciddi yanaşacağım, onu döyməyib və söyməyəcəm.